Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Meyxanaçı Orxan Lökbatanlı həbsdə olan həmkarı Rəşad Dağlı ilə görüşüb. Manşet Azın məlumatına görə bu barədə Orxan Lökbatanlı məclislərin birində meyxana deyərkən məlumat verib. O, Rəşad Dağlı'nın vəziyyətinin yaxşı olduğunu deyib. Qeyd edək ki, ötən ilin noyabr ayında meyxanaçı Rəşad Dağlı tanışı İskəndər Mehdiyevi qətlə yetirib. Qeyd edək ki, faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayet məcəlləsinin 120.1-ci maddəsi ilə cinayet işi başlanılıb. Qaradağ rayon məhkəməsinin qərarı ilə Rəşad Dağlı barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.